ailələrinin, müharibə əlillərinin və hərbi qulluqçularının sosial müdafiəsinin təmin edilməsi, onların problemlərinin həlli dövlət tərəfindən daim nəzarətdə saxlanılır. Ölkə başçısının tapşırığı ilə yaradılan Yaşad Fondu da bu istiqamətdə işlərini davam etdirir. Fondun əməkdaşları və asan könülləri iki şəhidi olan ailənin, Rəfail Şeydayev və Tərlan Fətullayevin yaxınlarını ziyarət edib, onların müraciəti əsasında sosial problemləri ilə maraqlanıblar. Şəhid Rafailin anası Cəmilə Şeydayevanın səhhətində problemlər olduğu üçün onun Yaşad Fondunun dəstəyi ilə xəstəxanada müalicə ediləcəyi bildirilib. Hər bir şeyimə dəstək olurlar mənə, ona görə çox minnətdarım. Yəni, nə ehtiyacı var xalama mənə kömək eləyirlər. Nə vaxt bir narahatçılığımız olur, bir ehtiyac olur, zəng eləyirik. Yəni, özləri də zəng eləyir, hər bir Allahın verdiyi gün maraqlanırlar. Necədir vəziyyəti, sərhədi, hər bir şeyinə maraqlanırlar. Xəstəxanaya yatıstıracaqlar, dəstək olacaqlar, çox sağ olsunlar. Rafail əsgər gedərkən mənə bir söz demişdi. Anam sənə əmanət, dövlət başçımız, yenə deyirəm, Rəşad fondunu yaradıb, onlar da bizə dəstək olurlar. Sonra fondun əməkdaşları reabilitasiya mərkəzinə gedərək müalicə alan qazilərlə görüşüblər. Bildirilib ki, onların tam sağalması üçün mühüm addımlar atılır və yeni tibbi avadanlıqlar sifariş olunub. Artıq fond əməli fəaliyyətə başlayıb və təxminən 4 gün bundan öncə bizə daxil olan müraciətə əsasən Yaşad fondunun operativ qrupu həmin müraciəti araşdırmaq üçün reabilitasiya mərkəzinə yollandı və yerində vacib olan məlumatları əldə etdi. Bizim yaralarımızla bağlı məlumatlar əldə edildi, dəqiqləşdirildi və artıq bugün biz yaralılarımıza onların ayağa qalxması üçün kömək olacaq ergo cihazın sifariş verilməsi üçün artıq əməli fəaliyyətə başlamışıq və ən qısa bir müddətdə ergo cihazı fond tərəfindən ölkəmizə gətirilib və bizim yaralılarımızın istifadəsinə veriləcək. Qeyd edək ki, ərazi bütövlüyümüzün bərpası uğrunda yaralanlara və şəhid ailələrinə dəstək məqsədi ilə müvafiq əməkdaşlardan ibarət 69 qrup formalaşdırılıb və onlar adiyyatı üzrə təlimlərə cəlb edilib. Həmçinin qruplar planşetlərlə təmin olunub və bu qəbildən olan insanların bütün zəruri ehtiyacları elektron qaydada qeydə alınır.